Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişində sizinləyik. Bu dəfəki qonağımız Əli və Nino kitab mağazaları şəbəkəsinin rəhbəri Nigar Köçərlidir. Biz onunla bir müddət əvvəl qarşılaşdığı polis zorakılığından, təzirdən, həmçinin ölkədə kitab satışındakı durumdan və sahibkar kimi çətinliklərindən danışacaq. Xoş gəlmişsiniz Nigar xanım. Çox sağ olun, xoş gəldiniz. Əvvəlcə, soruşaq ki, bir müddət əvvəl polis idarəsinin rəis mavinindən mübahisəniz olmuşdu, sizə təzyiq eləmişdi, təhqir olunduğunuzu bildirmişdiniz. İşin axırı nə oldu? Əvvəldən danışım, mücadələmizdən. Deməli, keçən ilin sentyabrın 26-sında bizim ofisimizdən, qanun nəşriyyatında yerləşən ofisdən, ofis demək arasında balaca bir otaqdır. Oradan seyf uğurlanıb. Ayın sonuydu, seyfə işlərin maaşları və nəşriyyatlara borclarımı yığırdıq. Təbii ki, ilk növbədə ilk şübhə odur ki, bunu bilən adam eləyib. Çünki adətən bizdə seyfə 65-70, maksimum 100-120 manat pul yığılır da. Yəni, gələn pullar bizdə dərhal xərclənir. Borclarımız çoxdur, işçilərə maaş veririk, vergi ödəyirik filan. O yüzdən, bax, belə bir hadisənin baş verməyə mənə çox pis təsir etdi. İlk öncə ona görə ki, hədsiz böyük bir summadır bizim üçün, böyük məbləqdir, 13 min manat. Və ikincisi odur ki, bunu edən, yəqin ki, hansı bir işlərdən, yaxud da yaxın olan adamlardan biridir. Belə, bununla bağlı dərhal mən polisə müraciət elədim. Gəldilər, bu işlə bağlı cinayət işi açıldı. Və elə bir ki, bir neçə gün ərzində nəsə bir hərəkət var idi. Sonra da mən getdim, Bakıda olmadım, 2-3 gündən sonra döndüm, gördüm ki, ümumiyyətlə, sakitçilikdir, heç bir iş görmürlər. Bir neçə dəfə sorğu ilə, deməli, həm bölməyə, həm də Nəsim rayon polisinə müraciət elədim. Onlar da mənə dedilər ki, siz bilə bilməzsiniz bunu, çünki burada istintaq siri var, biz işləri görürük. İşlər gedir, sadəcə sizə məlumat verməyə məcburiyyətində deyilim. Bir tərəfdən razıyam bunlarla, o bir tərəfdən mən bunlara dəfələr demişəm ki, axı, mən baxıram da işin qaydası. Misal üçün, mən izahat hadisədən sonra, 1-2 aydan sonra izahat verdim və o izahatı mən görməmişəm, qol çəkməmişəm buna. Yəni, axı, bu düzgün deyil, mən ən azı bilməliyəm nədir, nə deyil, nə yazmış orada, oxumaq üçün təqdim etməlidirlər. Sadəcə yazdılar, getdilər, təqdim etmədilər. Bundan sonra, misal üçün, şübhəli şəxslərin barmaq izlərini götürməyiblər. Ümumiyyətlə, heç kəsən barmaq izini götürməyiblər. Yəni, belə köbut səhvlər var da. Baxmayaraq ki, kriminalist dərhal hadisə yerinə gəldi, barmaq izlərini götürdü. Amma bunu axı kimləsə müqayisə etmək lazımdır. Bunu da etmədilər. Yenə də mütəxəssis deyiləm bu sahədə, amma gördüyüm qədər, müşahidə etdiyim qədər burada böyük bir səhvlər var idi və ümumiyyətlə, heç bir iş görürmürdü. Polis mənə çox laqeyd yanaşdı. Sanki əvvəldən nəsə belə maraqları var idi 2-3 gündə, amma sonra da maraq yox oldu. Dəfələrlə özüm getmişəm, bizdə o vaxt vəkil də var idi. Sonra elə bəs bu, həmin bax bu təzyiqlərə görə vəkil artıq işdən çıxdı, yəni dözə bilmədi, mümkün deyil işləməyə də. Yəni gedirsən təhkir edirlər, yola salırlar, nəsə deyirlər də, başından indirlər belə. Mən artıq özüm getməyə başladım, mən məcburən. Gedirdim, bax elə özümə gülürdülər, deyirlər ki, bu iş bizə maraqlı deyil. Nəsə bax belə, kimdənsə gəlirəm əməkdaşımdan, tək getmim deyə, kimisə aparırdım, deyirlər, sən çox otaqdan. Bu cür köbut hərəkətlər. Onlara özünə də dedim ki, mən şikayət edəcəm bundan bağlı. Mənim başqa çıxış yolum yoxdur təbii. İlk öncə Nəsimi rayon prokurorluğuna müraciət elədim. Hətta getdim oraya Rizə ilə bir yerə, prokurorunun görüşünə Salman bəylə danışdım. Bir müddətdən sonra cavab gəldi bunlara ki, yəni ki, da belə deyək, məktubda yazılmışdı ki, hər şey əladır, qaydasındadır, orada iş gedir, narahat olmayın. Bir neçə dəfə bundan sonra prokurorun köməkçinin əlaqə saxladım ki... Bəs Musa Musayev sizi nə üçün təhqir elədi? Bax, gəlirəm, uzun oldu, bir az normal, daha qısa danışım. Bax, beləliklə, mən artıq bir neçə dəfə Daxili İşlər Nazirinə şikayət yazdım, oradan zəmin vururdular. Heç bir yazılı cavab gəlməyib onlardan. Yalnız həmin bu hadisələrdən sonra, fevralın 20-sində, şənbə günü idi, bu mənə gülməli gəldi. Şənbə günü bunlar tez mənə bir cavab yazdılar. O da belə standart bir cavabda ki, bilirsiniz, bax, bu ölkədə nə baş verir? Yəni, sən kimlə bağlı, əgər şikayət edirsənsə, tutaq ki, bax, elə Nəsim rayon polisinə bağlı, idarəyə bağlı, Daxili İşlər Nazirinə və prokurorluğa müraciət edirsənsə, onlardan cavab gəlir ki,
biz sizin işinizlə bağlı müraciət elədik Nəsimi rayon polislərinə və oradan gəldi cavab ki, hər şey əladır, məsəl üçün. Bu birinci variantdır. İkinci variantda deyirlər ki, gedin Nəsimi rayon polisinə və orada görüşəcəksiniz falan adamla. Mən də daim deyirdim ki, axı mən niyə, əgər mən həmin adamlarla şikayət edirəmsə, niyə yenidən mən onların yanına dönməliyəm də? Yəni, üz-üzə niyə gəlməliyəm? Axı, bunlarla bağlı mən narahatım da, işlərini görmürlər falan. Bax, elə və dediyim kimi, bax, Daxili İşlər Naziri ilə bir neçə dəfə danışmışam əməkdaşlarımla. Yenə də şikayət alırlar, amma heç bir hərəkət, heç bir iş görülmür. Deyirlər, gedin falan şöbə, o şöbədən bu, bu şöbədən o biri şöbə göndərilir. Axıda deyirlər ki, gedin Nəsimi rayon polis idarəsinə. Deyirəm, bax, mən elə bax, onlarla bağlı şikayət eləmişəm. Niyə yenə məni ora göndərirsiniz də? Bunlar bir iş görmürlər. Və belə bu davam edirdi belə. Nəhayət, yanvarın 11-də Prezident AS saytına mən şikayətimi yazdım. Əslində, mən tez-tez prezidentə şikayət yazıram. Əslində, elə, bax, demək olar ki, Azərbaycanda yeganə bax, işləyən mexanizm budur. Prezidentə şikayət edirsən və onlar başlayırlar kiməsə ora nəsə yazırlar, nəsə tapışırlar. Ən azı nəsə, bax, belə bu sistemdə nəsə hərəkətə gəlir də, ən azı bir cavab gəlir. Yazdım və beləliklə, fevralın 15-i idi, səhv salmıramsa, mənə zəng gəldi Nəsimi rayon polis idarəsindən ki, gəlin bura, siz prezidentə şikayət eləmirsiniz də, belə səsində təbii narazılıq var idi. Gəlin söhbət eləyək filan, sabah burada saat 4-də, bugün daha doğrusu, təcrü, yəni müşavirə olacaq saat 4-də. Burada filan da rəisin, şöbənin rəisi olacaq, siz də gəlin. Mən də dedim ki, mən gəlmək istəmirəm, axı başa düşün də mən, əxli mən sizinlə bağlı şikayət eləmişəm də, bax yeni gəlib siz mənə nə deyəcəksiniz, ondan sonra da gedin tapın da bu seyfi, mən başqa şey istəmirəm axı sizdə, mənim istəyim odur ki, bu cinayət işi açılsın. Bu da mənə bir qayıtlı dedi ki, siz elə bilirsiniz, prezident aparatı sizin seyfinizi axtaracaq, mən də topundan sonra nə deyəsən də, bax belə. Birazdan zəng vurdum, oradan şöbə rəisi var, Oruc Rzaev. Onunla nisbətən normal münaqişə. Sizə polis idarəsindən zəng gəlmişdir. Nəsimi rayon polis idarəsindən. Bax, elə ki, nə bağlı şikayət eləmişəm, oradan da zəng gəlir ki, siz prezidentə şikayət eləmişsiniz. Gəlin, biz sizinlə söhbət eləyək. Mən də deyirəm ki, mən niyə yanınıza gəlməliyəm də, elə sizinlə bağlı şikayət eləmişəm də. Ən azı heç olmasa sizdə yuxarı instansiya məni çağırsa, mən başa düşə bilərəm də. Yəni, sizə nə gəlib deyəcəm, elə sizinlə bağlı narazıyam də. Yəni, yenilik yoxdur, axı, heç nə eləmirsiniz. Birazdan zəng vurdum Oruc Rzaevə, orada şöbə rəisi var. Çox belə normal bir insandır da, yəni ki, yaxşı belə danışırdı mənə. Ən azı bu adam heç olmasa mənə kobud davranmırdı falan və demişdi ki, bizə inanın, hər şey yaxşı olacaq, mən çalışacağam, bu işi nəsə bax belə də bir hər hansı nəzarət edim. O da çox sevindi mənim zənginə, dedi ki, nə gözəl. Mən dedim, bilirsiniz, mən sadəcə yenədən sizin diqqətinizi ona yönətmək istəyirəm ki, barmaq izləri indiyə kimi götürülməyib heç kəsdən. O dedi, gəlin sabah biz bununla bağlı danışaq, saat 11-də. Mən dedim, bilirsiniz, məni bugün saat 4-də çağırıblar, elə mənim şikayətimlə bağlı, mən gəlmədim də. O dedi, yox, siz mənim yanına gəlin, biz elə bax bu məsələ ilə bağlı sizinlə danışaq. Dedim, yaxşı, saat 11-də səhər, fevralın 16-sına getdim və o da gözlənilməyən hadisə baş verib. Çünki ilk öncə o mənə dedi ki, nə yaxşı gəldiniz, sizinlə rəis görüşmək istəyir. Mən də bundan əvvəl bir neçə dəfə artıq demişdim ki, mən rəislə görüşmək istəyirəm. Orada da belədir ki, yox, bilirsiniz, rəis yox, bax, rəis müavi ilə gedin görüşündə. Elə nəticədə yenə Nadir Aslan ilə görüşürdüm. Hər şəkildə elə mən onun işindən narazıyam da. Bu işi əvvəldə Nadir Aslan belə bir nəzarət edirdi. Yenə onun yanına aparırdılar. Bax, o yenə mənə üzümə güldürdü ki, mənə maraqlı deyil falan. Hər dəfə deyirdim ki, onda mən rəislə görüşürüm. Nəhayət dedilər özləri ki, rəis görüşmək istəyir. Mən də gözləmirdim ki, orada belə bir hadisə baş verəcək. Dedim, nə yaxşı. Apardılar məni onun otağına. Otağında artıq Nadir Aslanov oturmuşdu, rəis müavini. Və bunlar başladılar mənimlə belə və Oruc Rzaev otaqdaydı və ən sonda Orxan Axundzadə də gəldi, Cinayət Axtarış Şöbəsinin rəisi. Və dedilər mənə ki, bəs niyə şikayət edirsən? Falan. Mən dedim, necə yəni şikayət eləməyim də, axı, barmaq izləri hələ də götürülməyib. Bunlar üçün bu biraz belə sürpriz oldu. Rəis müavindən soruşdu, necə yəni? Rəis müavini deyir ki, hə də onsuz da Bakıdadılar da, yəni ki, götürər də istənilən bir anda. Falan. Sonra yenə mənə tərəf belə döndülər. Başladılar mənə çox kobud danışmağa ki, niyə şikayət edirsən? Bunları qıcıqlandıran məhz prezidentə şikayətim oldu. Niyə sən şikayət eləmirsən? Mən dedim, mənim çıxış yolum yox idi, mən bura dəfələrlə gəlmişəm. Nadir Aslanov üzümə deyir ki, mənə maraqlı deyil də bu məsələ. Və bir də bir Nadir Aslanov belə mənim üzümə belə çox kobud səs, sən yalançısan, yalan danışırsan. Mən belə şoka düşdüm. Birisi mən da belə yox da, yəni ki, da nəyə görə mən... Siz amma təkrar olaraq dövlət başçısına şikayət elədiniz. Sizcə bundan sonra nəticəsi olacaqmı?
Həmçinin Daxili İşlər Nazirliyi sizin dediklərinizi təkzib edən bir bəyanat yaymışdır. Mən onu da bitirim, yəni ki, bir məntiqli görsənsin bütün bu hadisələr. Yəni bundan sonra daha da kobud şəkildə başladılar məni təhqir etməyə. Mən də ayaq üstə durdum, dedim ki, mən getməliyəm, mən burada qalmayacağam belədirsə. Və o yəni daha da kobud şəkildə onlar istəyir ki, mən qayıdım falan. Mən də niyə görə qalmalıyam da burada? Yəni ki, mən bura məcburan gətirmirlər axı. Axı mən cinayətkar deyiləm, mən şikayətçiyəm falan. Getdim. Və bundan sonra sosial şəbəkələrdə mən yazdım, bundan bağlı status gözlənilməz oldu mənim üçün, yəni ki, bu dərəcədə rezonans olsun. Ən azı mənim Facebook səhifəmdən 5000-dən çox paylaşma oldu, digər səhifələrdə də bununla bağlı xəbər portalları yazdı filan, ANS da bununla bağlı süjet çəkdi filan və bundan sonra elə həmin gün əslində axşam Daxili İşlər Nazirliyindən belə bir cavab gəldi, bəyanat. O bəyanat təbii ki, məni belə şoka saldı. Əvvəl mən biraz belə güldüm, yəni ki, məni gülməli gəldi də orada ifadələr. Sonra fikirləşim ki, əslində bu təhqirdir də, yəni ki, orada belə ifadələr var idi. Nə bilim, öz hansı səviyyəsində sahib olduğunu göstərdi, sonra bu iddialı xanım, nə bilim, sonra öz ampulasında olan Nigar Köçərli. Yəni, bunlar məni nə hesab edirlər də, necə öz ampulası, mən aktrisayam, yox, müğənniyəm. Tamamilə belə qeyri-peşəkar və çox gərəzli, yalanla və böhtanla dolu bir bəyanat idi. Və bu bəyanat mənə çox qorxuzdurdu. Bununla bağlı ayrıca mən status yazdım ki, belə çıxar ki, bunlar mənə bir müharibə elan ediblər. Daxili İşlər Nazirliyi, yəni bir nazirlik olaraq. Axı, mən onlarla müharibə etmirəm. Mənim əsas məqsədim odur ki, mənim bu cinayət işimə baxılsın, ciddi nəzarət olunsun və seyf tapılsın və salam. Heç kəsə mən müharibə elan etməmişəm. Və bundan sonra 2 gün də keçdi. Bundan sonra da prokuror müavini Rüstəm Üsubov mənə zəng vurdu və görüşə dəvət etdi. Mən də görüşə artıq atamla bir yerdə getdim və haradasa bir saata yaxın görüş oldu. Diqqətlə qulaq asdı mənə, ona öz təşəkkürümü bildirəm. Dedi ki, mən bununla bağlı, bu hadisə ilə bağlı və sizin şikayətinizlə bağlı deməli, baş prokurora məruzə edəcəm. O vaxtdan da bir xəbər çıxmadı, hələ ki, gözləyirəm. Siz bununla bağlı fikirlərinizdə bildirmişdiniz ki, mətbuat açıqlamanızda qanun bu illər ərzində, yəni sahibkarlıqla məşğul olduğunuz illər ərzində qanunun gücünə inanaraq möhkəm olmağı öyrənmişsiniz. Sizcə bu fakta qədər, bu hadisəyə qədər Azərbaycan sizin nəzərinizdə qanunların qorunduğu bir ölkə idi? Necə sualınızı başa düşmədim? Sizcə indiyə qədər, siz sahibkarlıqla məşğul olduğunuz illər ərzində Azərbaycan sizin nəzərinizdə qanunların qorunduğu bir ölkə idi? Necə təsəvvür edirdiniz? Qanunlar bilirsiniz işləyirdi necə? Azərbaycanda? Bilirsiniz necə? Ümumiyyətlə, Azərbaycanda bir iş görmək çox çətindir iş adamı olaraq. Azərbaycanda kitab sahəsində bir iş görmək iki qat çətindir. Və Azərbaycanda bir xanım olaraq hansısa bir iş görmək, xüsusən kitab sahəsində, bu üç qat bir problemdir. Yəni, hədsiz böyük problemdir. Təbii çox çətindir. Mənim vətəndaş mövqeyim belədir ki, mən rüşvət ödəmirəm. İndiyə kimi heç kəsə rüşvət ödəməmişəm, ödəmək də fikrim yoxdur. Və buna görə təbii ki, daim problemlər olur, daim təzyiqlər olur. Sizdən kimlər rüşvət istəyir? Əslində, axı, bu hansı qurumlar? Yəni ki, əslində, hər bir struktur mütləq rüşvət istəyir, təbii, bunların işləmək yoludur. Misal üçün, bizdə əvvəl kafe var idi, onu bağlamışam da, artıq Əli Vəyin o kafesi fəaliyyət göstərmir. İnan ki, elə gün olmurdu ki, kimsə gəlsin, qapısını döyməsin və mən onlara deyirdim, qovluq, elə bir ki, qovluqla həbdən qovluq mütləq var idi, yəni ki, daha ciddi görsənmək üçün falan, başlayırdılar. Adama elə gəlirdi bəzən ki, həftədə bir dəfə yeni bir struktur yaradılır, sadəcə bax elə rüşvət almaq üçün də, yəni çox çətindir. Amma yenə də özümə söz verdim ki, bax, əgər mən istəyirəm ki, daha yaxşı bir cəmiyyətdə yaşayım, mən rüşvət ödəməyəcəm. Bu mümkündür, yəni rüşvətsiz işləmək mümkündür, amma hədsiz çox çətindir. Demək olar ki, ümumiyyətlə, yəni ki, də belə çox çətindir. Dəyəm təzik altındasan, dəyəm əsəbisən, dəyəm belə bir problemli bir həyat yaşayırsan, istənilən bir anda sənin başına belə bir hadisə baş verə bilər və salam da, yəni belə. Dəyəm kimləsə hansısa bir strukturla mübarizə aparıram, belə. Çox çətindir, həqiqət çətindir. Sizin probleminiz yananda gənc yazar Qanturalı bildirmişdi ki, əslində bu problem sizin Azərbaycan dilini bilməmənizdən və polisin də rus dilini zəif bilməsindən qaynaqlanır. Sizcə həmin açıqlamada Qanturalı sizi yoxsa polisi hədəf almışdı? Əslində, bəncə, bilirsiniz, təbii ki, dili mükəmməl bilmək lazımdır. Amma söhbət burada dili bilməkdən yox, cəsarətdən gedir də. Yəni ki, məncə, məni çox gözəl başa düşüblər. Baxmayaraq ki, Azərbaycan dilim elə də mükəmməl deyil. Çox gözəl başa düşüblər mənə təbii ki. Və
Kim adətən mənim danışmaq tərzimə gülürsə, əslində mən də eləmişəm. Eyni sual vermək istəyirəm ki, tamam da siz yaxşı danışırsınız da, amma nə dərəcədə həmin bax bu sözləri deməyə cəsarətiniz çəkəcəyindən belə. Bununla bağlı aslında Zümrüt Yağmur da çok güzel bir yazı yazdı, ona ben çok minnettarım. Bizim fikirlerimiz üstüne geldi, güzel bir fikirdi. Fərqi yoxdur nə dildə danışırsan, nə dərəcədə mükəmməl danışırsan. Əsas odur ki, cəsarətin çəksin də, yəni özünü müdafiə etməyə, öz fikrini deməyə, öz vətəndaş mövqeyini müdafiə etməyə. Ötən il həmin adını çəkdiyimiz yazar da daxil olmaqla bir çox gənc yazarlar, ölkədəki yazarlar sizə qarşı bir kampaniya başlatmışdılar. Onlar nə dərəcədə haqlı idilər? Bilirsiniz, ümumiyyətlə, bu çox gəliz bir məsələdir. Yəni ki, mən bir vətəndaş olaraq, Azərbaycan vətəndaşı, bir azərbaycanlı olaraq, mən çox istəyirəm ki, Azərbaycan yazıçılarının kitabları daha yaxşı satılsın, nəinki xarici tərcümələr. Əslində, dünyanın hər bir yerində, bax, elə eyni şeydir də, hansı bir dükkana girsən, görürsən ki, bax, rəflər doludur. Və bu yerli yazarlardır, olsun Türkiyə, olsun Avropa. Yəni ki, orada yaşayan vətəndaşlara elə həmin ölkənin vətəndaşlarının mövqeyi kitabları daha çox maraqlıdır, nəinki hansı bir xarici tərcümələrdə. Bizdə də eyni şey olmalıdır, amma təəssüflər olsun ki, belə deyil. Söhbət konkret bundan gedirsə, bilirsiniz, da biz yorulmuşuq da, balaca belə kitab evlərimiz var və hətta bax, tutaq ki, bax, balaca bir 30 kvadrat metrəli bir yerdirsə kitab evidir. Biz oranı kiraya götürürük də, yəni ki, o yerin sahibi deyilik, pulumuz yoxdur təbii. Kiraya götürürük, hər balaca hətta bir yerə ən azı bir 3000-4000 manat kiraya qoyduyuruk. Bizə heç kəs xüsusi bir güzəş eləmir ki, siz kitab evisiniz falan, yəni bazar-bazardır da belə də, yəni ki, iqtisadiyyatdır, bax, ödəməlisən də. Təbii, biz də ödəyirik və əsas burada problem onunla başlayır ki, kitab gətiririk, istəyirik ki, daha yaxşı olsun da, satışı Türkiyədən kitab gətiririk, Rusiyadan, qanun nəşriyyatdan, digər nəşriyyatdan da kitab götürürük. Oradan da sonra da başlayır, bax, belə bir konflikt, yəni ki, misal üçün, bax, bu kitab əgər bu rəftə artıq 5 ildir ki, bizdə belə kitab var ki, artıq 15 ildir ki, mən bu işlə məşğulam, 15 ildir ki, o kitab rəftə durur. Kimin kitabıdır o? Elə yerli yazıçının kitabıdır. Adlarımı çəkmək istəmirəm, mən heç kəsin xətrinə dəymək istəmirəm. Bax, zəng vurursan ona ki, sizdən çox xahiş edirik. Bax, siz bizə 5 kitab vermişsiniz 15 il əvvəl. O kitab hələ də satılmayıb. Və çox güman ki, ümumiyyətlə, heç vaxt satılmayacaq da. Çünki getdikcə kitabın vəziyyəti də yaxşı deyil, səhifələr saralır, kağızı falan belə. Yəni ki, zəhmət deyilsə, onu gəlin götürün də, yəni biz sizə geri qaytaraq. Bu incir artıq, bu bizlə düşmənçilik edir, bu küsür, bu gedir falan. Bax, elə bax, bu prosesin saxlamaq üçün ambar deyəndə, yəqin ki, kimsə fikirləşir ki, bizim belə böyük, belə nəhəng ambarımız var. Aslında ambar da balaca bir otaqdır və orada 5-6 nəfər işləyir. Və bu kitabları da dükkanlar tutaq ki, deyir ki, bax, bu kitab satılmır da, dükkanın administratoru deyir ki, mən bunu necə saxlayım? Mən ondansa da bunu əvəzinə daha yeni, daha gözəl bir kitabı qoyum da. Yəni, bunu qeyri qaytarmağa çalışırıq, cəhd edirik də, alınmır. Tutaq ki, belə bir gənc yazar var idi, əskərliyə getmədən əvvəl öz kitabını çap elədi, 500 dənəsini. Elə 500 dənəsini gəldi bizə verdi və getdi əskərliyə. Artıq əskərlikdən qayıtdı bu adam. Artıq bu çoxdan qaydı, bu böyük şeyin söhbəti də haradasa. Biz onun kitabını, elə təzəlişi qaytardıq. 5 il biz bundan da, belə mübarizdən ağaraz deyirəm, aparırıq ki, qurban olun, yalvarırıq, gəl kitabını götür. 500 dənəsindən, cəmi 495 dənəsi satılıb, 495 dənəsi qalıb. Yəni 495 dənəsini biz nəyə harada saxlayaq və nəyə biz? Təbii, biz artıq məcburuq ki, belə baxaq, deyək ki, yaxşı da, biz artıq təqribən bilmək olur da, yəni ki, əgər kitabın adı, nə bilim, bir, tam, nə bilim, fahişənin tam düşüncələri, yaxud da tam bir bakirənin həyatı falan, bu cür bayağı addan, artıq üz qabağından, biz həmişə deyirik ki, bizə məzmun da göndərin, baxaq falan, biz sensor deyilik. Yəni ki, biz oturub, nə biləm, ekspert deyilik də, deyək ki, yox, bilirsən, belə. Sadəcə, 15 ili təcrübə artıq bəllidir də, yəni ki, bu kitab yaxşı satılacaq, yoxsa yox. Təqribən bilmək olur. Yəni, biz də yanıla bilərik, təbii də. Ona görə biz daha mədbuatı oxuyuruq, izləyirik. Əgər hansı kitab maraqlıdırsa, özümüz müraciət edə bilərik ki, o kitabı gətirin, bizə satışa verin. Yaxud da, misal üçün, hansı bir şeirlərdə, nə bilim, bu gəncə azarlar elə bilər ki, yalnız bax, elə olar da, 5-6 nəfər. Əslində, bizə gündə bizim inboxumuza ən azı bir 6-7 yazar müraciət edir. Tutaq ki, bölgədə yaşayan şairlər, onlar da bizdən incirlər də. Deyirlər ki, mən gözəl kitab yazmışam öz kəndimlə bağlı. Niyə ki, bu kitab, bu şeirlər sizdə satılmasın? Biz də necə başa salaq ki, bilirsiniz, bu şeir kitabı ola bilsin gözəldir, amma sizdən və sizin ailənizdən başqa heç kəsə maraqlı deyil. Necə biz bunu götürək satışa? Axı, biz onu götürürüksə, deməli, biz artıq məsuliyyət daşırıq bu kitaba görə. Ki, satılacaq, itmədi, satıldı, satılmadı filan. Deyəm ki, bunlar anlamaq istəmirlər ki, bu çox belə mürəkkəb bir prosesdir.
Amma mən dərhal keçirəm başqa məsələ. Yəni ki, yerli yazarları mən soruşum ki, yerli yazarları sizcə niyə oxuyan yoxdur? Yəni dediyinizdən belə anladım ki, onların kitabları aylarla, illərlə sizin elə yazarlar var ki, onların kitabları oxuyurlar. Tutaq ki, İlhan Qaraqanın bütün kitabları çox tez satılır. Əslində biz İlhandan xahiş edirik ki, yeni bir tiraj çap elə. Hətta bu yaxınlarda kuponla paylanır. Hətta yəni belə dünyada olmayan bir şey. Yəni kitab hələ çıxmayıb da, yəni o vaxtda. İndi çıxıb artıq. Hətta mən belə şübhələnib keç yazılmayıb belə, amma İlhan artıq o kitabı satırdı. Və çox çox yaxşı satdı o kitabı. Yəni təbii biz niyə bu ona dəstək verməyək? Niyə onun yanında olmayaq? İstedadlı bir insandır. Yəni onun gözəl bir auditoriyası var. Təbii ki biz də daim belə bu cür insanlara dəstək verməliyik. Yaxud da Gülay Hüseynova çox istedadlı bir gənc xanım, DJ-dir özüm. Əslində radio aparıcı, aktrisa. Lan o Türk dilində bir kitab yazdı. Biz də gözləmirdik ki, bu dərəcədə populyar olacaq. Amma birinci tirajı dərhal bitdi. Ondan sonra yenidən o kitabı çap elədi. Yəni o dərəcədə bax belə çox populyar insanlar var. Sonra biznesə aid olan kitablar nisbətən maraqlıdır. Yəni ki də belə yazarlar var ki, biz onları dəfələrlə artıq götürmüşük də. Yəni biz indi belə veririk. Yəni ki özümüzü sığortalamaq üçün təbii demirik ki, bütün tirajı gətir ver bizə 500 dənə. Biz deyirik biz 10 dənə götürək, sonra 20 dənə götürək, sonra baxaq bir az da götürək falan. Bilən. Ona görə bu konflikt təbii ki bizə xoş deyil. Yəni ki xüsusən bu ittihamlar ki biz nə bilim monopoliya yaratmışıq. Bu ümumiyyətlə çox gülməli məsələdir də. Güya ki o monopoliya deyənlər özləri monopolistlərin şirkətlərində işləmirlər və bilmirlər monopoliya nədir. Niyə deyirlər? Bax mənə gülməli gəlir. Monopoliya nədir? Məsəl üçün, gəlin bizdən gömrüyə gedək bir gün. Baxın, biz necə kitabları gömrükdən çıxardıq, necə əziyyətlə. Mən onu soruşacaqdım. Sahibkar kimi gömrükdə hansı çətinlikləriniz olur? Məsələn, qanun nəşriyyatından kitabları hər dəfə ölkəyə gətirəndə xaricdə çap elədiyi kitablar həftələrlə hətta gömrükdə qalır. Onu keçirə bilmir. Bizdə də eyni problemdir. Eyni problemdir. Gömrükdən mal kitab çıxartmaq çox çətindir. Yəni hədsiz bir çətin bir prosesdir. Xüsusən onu nəzərə alsaq ki, biz ümumiyyətlə heç vaxt rüşvət ödəmirik. Yəni bunu nəzərə alın, ümumiyyətlə bir çətin bir prosesdir. Bizdə bilirsiniz necə olur? Bir şey də mən sizə deyim, bununla bağlı artıq Şahbaz müəllimlə danışırdı. Mən də bunu vurğulamaq istəyirdim. İndiyə kimi bizim ölkəmizdə, ölkə daxilində, ölkə içində ədəbi var idi kitabın satışına. Yəni ki, əgər sən kitabı satırsan, alıb satırsan, sən mütləq üstündən 18% yükləyirsən. Bu çox böyük bir məbləğdir nəticədə. Və bunu ödəyir məhz elə alıcı. Yəni alıcının boynuna bu gəlir də bu vergi. Bu çox böyük summadır. Çünki əslində dünyanın hər bir yerində maksimum 5-6% olur. Hətta dünyanın əksər ölkələrində ümumiyyətlə ədəbi 0%-dir. Buna baxmayaraq, gömrükdən nisbətən normal idi vəziyyət. Çünki uşaq kitablarına 18% var idisə ƏDV. Yəni ki, biri var ki, sən ölkə içində ödəyirsən o ƏDV-ni. Biri də var, sən malı idxal edəndə gömrükdə ödənilən gömrük rüsumu. Bax, orada bu ilin yanvarın birindən yenidən, bəli, yenidən tətbiq olmağa başladı bu ƏDV. Əvvəl belə elə bir ki, bir əlavə bir qanun yox, elə bir ki, də qanuna bir düzəliş var idi ki, paprafika ki, kitablar vergidən azaddır. Böyüklər üçün kitablar, uşaqlar üçün kitablar ƏDV var idi. Yəni, belə qarışıq bir məsələ idi. Amma ən azı heç olmasa, tutaq ki, Türkiyədən gələn kitablar, romanlar, Rusiyadan, Avropada gələn kitablar, biz onlara ƏDV ödəmirdik. İndi belə çıxar ki, biz onlara da indi ayrıca bir 18% ƏDV-ni ödəyirik. Yəni, belə xoşa gəlməyən bir vəziyyət yaranıb. Əslində, xoşa gəlməyən deyil, faciəli bir vəziyyətdir. Bu kitabların qiymətini artıracaq mı, digər xanım? Kitabların qiyməti avtomatik olaraq artır. Yəni ki, bax, artıq artırma prosesi başlayıb. Təbii, biz də qalırıq belə vəziyyətə. Tutaq ki, bax, indi bir kitabın, biz salıq, Avropadan kitab gətirmişik. Onun biz almışıq 5 funta. Bu 5 funt, hətta devalvasiya üstünə gəlin. Yəni ki, 5 funt eləyir ardasa bizim pulumuzdan 10-12 manat. İndi üstündən 18% də gəlir. Belir ki, 14 manat. Və biz bu kitabı neçə satmalıyıq? Təbii, 14 manatsa ən azı biz onu 16-17 manata ən azından satmalıyıq. Axı, biz onun üstündə hələ ölkə içində ƏDV də var. Onu da hesablamalıyıq, yükləməliyik bunun üstündə. Gəlib çıxır, nəticədə kitab 20 manata. Təsəvvürün, təbii, amma narazılığı bildirir ki, siz nə olur bax, necə kitab 20 manata necə ola bilər də belə. Belə hallar çoxdur, yəni hədsiz çoxdur, işləmək daha da çətin olub. Nigar xanım, ötən il qanun nəşriyyatını Vergilər Nazirliyi 200 min manata yaxın cərmələdi. O cərməni hələ də nəşriyyat ödəyə bilmir. Sizdə vəziyyət necədir vergilərlə? Bizdən vəziyyət nisbətən normaldır. O mənada ki, biz bütün vergiləri ödəyirik qəpiyinə kimi. Yəni ki, bizdə hər ay hesabatlar verilir filan. Qanunda elə deyildi mi? Necə? Qanunda o cür deyildi mi?
Təbii, ümumiyyətlə, çox adam elə bilir ki, qanun və əli məyunu belə eyni strukturdur. Bu tamamilə iki ayrı strukturdur. Təbii, onlarda da eynidir. Yəni ki, Şahbaz müəllim bütün vergiləri həmişə yerində, vaxtında ödəyir filan. Sadəcə, söhbət əli yunadan gedirsə, vəziyyət belədir. Yəni ki, bizdə vergi ilə hazırda heç bir problem yoxdur. Son dövrlərdə dövlət başçısı İlham Əliyev tez-tez sahibkarların çətinliklərindən danışır. Həmçinin onlara dəstək olmağın vacibliyini vurğulayır. Siz sahibkar kimi hökumətdən hansı dəstəyi gözləyirsiniz? Bilirsiniz, mürəkkəb bir sualdır. Əslində, mən istərdim ki, əvvəldən yardım deyəndə, yəni bir dəstək, daim nəsə pul nəzərdə tutulur da, yəni kimsə pul istəyir falan. Mən heç bir maliyyə dəstək istəmirəm, ona görə yox ki, mənim vəziyyətim yaxşıdır. Mən sadəcə inanmıram ki, misal üçün də ümumiyyətlə maliyyə dəstəyi prosesi şəffaf ola bilər falan. Bu ayrıca söhbətdir. Mən istəyirəm ki, ölkədə bütün dövlət qurumları normal işləsin və salam. Yəni ki, vətəndaşları incitməsinlər. Bizim qanunlarımız, ümumiyyətlə Azərbaycan Respublikası qanunları o biri ölkələrlə müqayisə edəndə çox belə də gözəldir, yaxşıdır, normaldır. Yəni belə də baxırsan da o biri ölkələrin vergi məcəllərinə, gömrük məcəllərinə nisbətən normaldır, hər şey yaxşıdır, düşünülüb falan. Nöqsanlar da var. Yenə də mən mütəxəssis deyiləm təbii, hüquqşünas deyiləm. Amma bax söhbət edəndə hüquqşünaslardan da mənim vəkilim həmişə deyirdi ki, bizim qanunlarımız deyir, bir nağıl kimi də deyir, hər axşam yuxuya getməkdən əvvəl oxuyuram. Yəni, o dərəcədə gözəldir, o dərəcədə yaxşıdır. Sadəcə, söhbət ondan gedir ki, heç kəs icra etmir. Da? Yəni ki, bax və salam. Mən istərdim ki, əsas bax, elə gözlədiyimiz yardım o ola bilərdi ki, ən azı heç olmasa korrupsiya yox deyilsin, rüşvətxorluq olmasın, monopoliyalar yox, ləğv olunsun və əsas odur ki, qanunlar işləsin. Mən çox istərdim ki, məhkəmələr işləsin, misal üçün. Hər bir çətinlik olanda mən gedim polisin yanına, məhkəməyə gedim, müraciət edim falan və məni qorusunlar da, yəni bu problemlərdən belə. Tamam, təşəkkür edirəm ətraflı maraqlı cavablarınız üçün. Çox danışdım, bağışlayın. Normal idi, təşəkkür edirəm. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Əli və Nino Kitab Mağazaları Şəbəkəsinin rəhbəri Nigar Köçərli idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.